Salam hörmətli izləyicilərimiz, xoş gördük sizləri. Bugün Masazır qəsəbəsi əla bir ərazidə gözəl bir evimizi sizlərə təqdim edirəm. Evimiz Masazır qəsəbəsi Rıza Talıbov küçəsində yerləşir. 2 mərtəbə, 3-4 daş kürsülü, 4 otaqlı, geniş otaqlara malik olan 4 otaqlı həyət evimizi sizlərə təqdim edirəm. Evimiz yenə xatırladım, Masazır qəsəbəsi Rıza Talıbov prospektində, küçəsində yerləşir. Şəhid Rıza Talıbov küçəsində yerləşir. Evin də torpağında çıxarışı kupçası var. İpoteka şərtlərinə uyğundur. Çox enli və geniş sahəyə malik olan evdir. 130 kvadrat yaşayış sahəsi var. Bu gördüyünüz həyət hissəsidir. Darvazası var, məsafədən idarə olunan pultla belə desək, loru dilində idarə olunan darvazası var və küçəyə açılan həyət qapısı. Həyəti metlaq, qazı, suyu, işığı, mərkəzi kanalizasiya sistemi, interneti, telefonu, hər bir xətt mövcuddur. Sadəcə öz alıcısını gözləyir ki, ev xeyirli olsun, belə deyək. Əsas odur evin çıxarışı kupçası var. İpoteka şərtlərinə uyğun, qiymətini də açıqlayım sizlərə. 125 min manatdan satışa çıxıb, real müştərilərə mütləq endirim olunacaq. Kombi hissə orada yerləşir. Bu ərazidə su daimdir, daim formasındadır. Küçənin, həyətin də bax bu cür gecə işıqlanması, evin də dekorativ işıqlarla mövcud olması var. Yenə dediyim, qapısı pultla açılır, mərkəzi yola açılır. Evin içinə daxil olaq. Evimiz çox geniş evdir. Bax, giriş hissə, sanitar qovşaq hissə və mətbəx hissə döşəmədən isitməlidir. Bu cür gözəl evimiz. Birinci salona daxil olaq. Salonumuz çox böyük, çox zövqlü, fərah, ürək açan bir salon. Geniş formasında, çox gözəl pəncərələr şəbəkə formasında, divarlarımız aboyun içində, şəbəkə lepkanın içində divar kağızı, döşəmə laminat. Mətbəxə daxil oluruq. Mətbəx super geniş formada görürsünüz. Bax, qaz xətti, kanalizasiya xətti, su xətti hamısı çəkilib. Döşəməsi yerdən isitmədir, keramaqranit mərmərdir. Öz həyətinə baxan pəncərə. Birinci mərtəbədə salon, mətbəx. Burada boş bir hol hissəsi yerləşir. Əlavə burada şkafda, paltar şkafı da yığmaq mövcuddur. Bu da birinci mərtəbədə olan 3 kvadratlıq sanitar qovşaq hissəmiz, bahalı asma tavanla birlikdə 4 dövrəmə evimiz qoşa daşla inşa olunub. İndi isə ikinci mərtəbəyə qalxaq. İkinci mərtəbənin, demək, birinci mərtəbə monolit beton, ikinci və birinci mərtəbə ayrıcı orta hissə monolit beton, pilləkən monolit beton və üstü keramaqranit mərmər görürsünüz. Sürahilər də qoyulubdur. Bax, bu cür formada qəşəng bir evimiz, balkon hissəmiz var. Çox super ev. Qiymət də, hətta belə evlərin qiyməti Masazırın ən dib nöqtələrində belə 130-140 min, 125 minə satışa çıxıb. Hol hissə də böyükdür, çox geniş. Hol hissəyə malikdir. Bax, bu cür görürsünüz. Çox geniş bir evdir, çox. 3 yataq otağımız var, bir balkon, böyük hol hissə və sanitar qovşaq. Bu bir yataq otağımız, qəşəng, gizli işıqlarla təchiz olunub. Yenə burada da taxtın baş hissəsində lepkan çərçivəyə alınmış divar kağızı. Bu balkon hissəmizdir, 2 kvadrat yarım öz həyətinə baxır. Elə bir hündür nöqtədə yerləşir ki, Xırdalan, Masazır belə adamın ayağının altında hiss olunur. Burada belə şəbəkə, pəncərə balkona çıxmaq üçün gün düşər evdir. Burada bir yataq otağımız, qəşəng formada, super, doğrudan da super. Yenicə satışa çıxıb, 125 min manat, 130 kvadrat yaşayış sahəsi, çıxarışı kupçası. Önəmli odur ki, Araz marketə, şok marketə, tam stora yaxın bir ərazidə yerləşir. Bu da üçüncü bir yataq otağımız. Gizli işıqlarla təchiz olunub. Çox gözəl ev, çox gözəl ev. Pəncərələr panorama tipli şəbəkəyə alınmış formada. İndi isə sanitar qovşağı sizlərə təqdim edim. Bu da ikinci mərtəbədə olan 5 kvadratlıq sanitar qovşaq hissəmiz. Duş kabini üçün yer ayrılıb burada. Döşəmə isitməli. Çox gözəl formada 4 tərəf qoşa daş, əla tikili monolit beton. Belə desək öz gözümün qabağında inşa olunan bir evdir. Ev investor tərəfindən inşa olunubdur və tanıdığımız investor tərəfindən inşa olunub. Etibar olunası bir iş adamı tərəfindən çox super vəziyyətdə inşa olunmuş bir ev. Monolitin qalınlığı hətta 20 santimetrdən hündürdür. Çox keyfiyyətli. 130 kvadrat evin daxili yaşayış sahəsi var. 1,6 sotda yerləşir. Evin də torpağında çıxarışı, kupçası var. Qiymət isə heç heçəyə 125 min AZN bu gözəllikdə evimiz sizin xidmətinizdədir. Buyurun, hörmətli izləyicilər, diqqətinizə və izlədiyiniz üçün sizlərə təşəkkür edirik.